Buyur. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Qəniyevin sədrliyi ilə Polad Aslanovun məhkəmə prosesi davam etdi və məhkəmə prosesinə bildiyiniz kimi hal şahidləri gətirilir. Bu məhkəmə prosesində isə şahidlər daha doğrusu gətirilir. Bu məhkəmə prosesində isə ifadə verən şahidlərdən biri Polad Aslanovla birlikdə buradan İrana gedən, İranda tədbirdə iştirak edən Quliyev Kənan Rövşənoğlu, Kənan Rövşənoğlu imzası ilə Yeni Müsavat saytında yazılar yazan şəxsşünas, jurnalist Kənan Rövşənoğlu Polad Aslanovun məhkəməsində ifadə verdi və ifadəsində Kənan Rövşənoğlunun ifadəsində yetərincə müstəntiqin qərəzli olaraq saxtakarlığı ortaya çıxdı və Kənan Rövşənoğlu məhkəmədən xahiş etdi ki, onun ifadələrini, deyəcəm hansı hissələrdir, onun ifadələrinin ona mənsub olmadığını, məxsus olmadığını, təhrif olunduğunu məhkəmədən xahiş etdi ki, çıxardılsın istintaq materiallarından. Yəni, etiraz edədi. Bəli, böyük etiraz etdi və bildirdi ki, 2018-ci ilin fevral ayının 10-da İran İslam Səfirliyi tərəfindən, İran İslam Respublikasının Bakıdakı səfirliyi tərəfindən Kənan Rövşənoğlu demək işlədiyi yeni müsavat saytına təklif gəlib ki, sizi İranda keçirilən İran İslam İnqilabının 39-cu il dönümü münasibətlə beynəlxalq tədbir təşkil olunub, bütün dünyadan nə qədər qonaqlar dəvət olunub və sizin də saytdan bir nəfər əməkdaşı, bir nəfər şəxsi saytınızdan nümayəndəni həmin tədbirə dəvət edirik. Və eyni zamanda həmin təklif İran səfirliyi vasitəsindən Polad Aslanova da gəlibdir. Polad Aslanova da gəlib və Polad Aslanova buradan bildiriblər. Polad Aslanova maraqlanıb ki, gedənlərdən İran səfirliyinə, gedənlərdən Bakıdan gedən, həmin tədbirə gedən kim var? Mən üzr istəyirəm, uşaq ağlayır, çox həyəcanlıyam. Və bildirib ki, səfirliyə həmin tədbirə gedən kim var Bakıdan? İran səfirindən bildiriblər ki, yeni müsavat saytından da Kənan Rövşənoğlu jurnalist yeni müsavatdan da əməkdaş gedəcəkdir. Çox-çox üzr istəyirəm, çox həyəcanlıyam. Atasından 8 aydan sonra ilk dəfə bir uşaq bəli, uşaq ağlayır. Həyəcanlı da ağlayır və dözə bilmirəm, yəni. Və Polad Aslanov bilir ki, Polad Aslanova bildirirlər ki, yeni müsavat saytından da əməkdaş gedəcək. Və Polad Aslanov bilir ki, Kənan Rövşənoğludur. Polad Aslanov Kənan Rövşənoğluna yazır ki, mən də həmin tədbirə dəvət ediblər. Gedəndə birlikdə gedək ki, çünki Polad Aslanov tək getmək istəmirdi. Və Kənan Rövşənoğlu da bildirib ki, yəni ki, xəbərləşərik, birlikdə gedək, razılaşıq. Və əvvəl qızlara deyilmişdi ki, bütün qonaqlar kimi sizi də təyyarə ilə aparılacaq, gedəcəksiniz ora. Amma sonra problem yaranıb. Bunlar, demək, Astarıya qədər taksi ilə getmək olublar və Kənan Rövşənoğlu Polada həmin səfirlik tərəfindən 100 manat Polad Aslanovun özünə, 100 manat isə Kənan Rövşənoğlu üçün 200 manat ümumilikdə pul verilibdir. 100 manat yol pulu olubdur bu pul. Və Polad Aslanov demək, şəhərdə görüşüblər Kənan Rövşənoğlu ilə və taksi ilə Astarıya qədər birlikdə gediblər. Astarıya qədər, İrana qədər birlikdə gediblər. Və Polad Aslanov Kənan Rövşənoğluna 20 manat yol pulu, adama 20 manat yol pulu çıxandan sonra yerdə 160 manat qalıb. 80 manat Kənan Rövşənoğluna, 80 manatı özünə götürür. Və onlar birlikdə gediblər. Kənan Rövşənoğlu bildirdi ki, mən bütün tədbirlərdə bir oteldə bir yerdə qalmışıq, bir otaqda olmuşuq. Bütün tədbirləri Poladla birlikdə iştirak etmişik, reportaj hazırlamışıq, müsahibə götürmüşük, şəkillər çəkdirmişik. Və mən bu ərəfədə Polad Aslanovla birlikdə olmuşam və bir nəfər bizi Astarada qarşılayıb, orada bizdə necə mətbuat şurası deyilən bir orqan varsa, İranda da həmin tədbirin təşkilatçılığından İrşad adlı bir komitə deyək, nazirlik deyək, onlar məşğul olurmuş və həmin İrşad adlı nazirliyin bir nəfər əməkdaşı olur, Hamid Nasir adlı əməkdaşı olur, Polad Aslanovla, Kənan Rövşənoğlu birlikdə qarşılayır və birlikdə hətta onlar ora çatanda Kənan Rövşənoğlu zəng vurur səfirliyə ki, biz gəlmişik, burada qalmışıq, heç yanda, yəni ki, heç kimdə çıxmayıb bizə və oradan buranın səfirliyin vasitəsilə göndərirlər Hamid Nasiri ki, bunları qarşılasın. Və onlar oteldə birlikdə olurlar, tədbirə birlikdə gedirlər və istintaqda saxtalaşdırma olub ki, Kənan Rövşənoğlunun ifadəsində qeyd ediblər ki, Polad Aslanov o adamı güya ki, tanıyırmış, o adamla çox sıx münasibəti olub, qatarda əlavə bir tərəfə keçiblər, güya Polad Aslanov onunla yol boyunca birlikdə olub, amma Kənan Rövşənoğlu burada bildirdi ki, mən elə bir ifadə verməmişəm, Polad Aslanovla biz bir kupedə olmuşuq, qatar boyunca getmişik Tehrana, ora-bura, yəni şəhərləri gəzmişik Məşədə,
Və mən biz qatarda, kupedə, hətta burdan xanımlar da gedib, İslam Partiyasından xanımlar da gedib, bir çox nümayəndələr deyir, xanımlar və biz yuxarıda yatdıq. Yer olmadığına görə ikimiz də qatarda eyni müxtəlif mevzilərdə, yəni eyni hissədə hərəmiz biri sağda, biri solda. Yəni mən Tehrana qədər birlikdə olmuşuq. Sonra isə mən Tehranda həmin vaxtı Ərdəbildə səfir etmirəmsə aksiya olur. 2018-ci ildə aksiya olur və Kənan Rövşanoğlu oradan Tehranda ayrılır. Həmin aksiya ilə bağlı reportaj hazırlamağa gedir. Orada İranda miting olmuşdu, yadınıza gəlirsə. Orada ayrılır, gedir ora reportaj hazırlamağa və Polad Aslanov birbaşa Bakıya gəlir və gələndə ətrafında İslam Partiyasının xanımları da olur. Hətta taksi sifariş edir, xanımlar qalır yolda. Polad Aslanov onları, həmin xanımların da adı var istintaqda ifadə verəcəklər. Həmin xanımların siyasi məhbus anasıdır. Xanımları taksi sifariş edir. Düzdür, haqlarını xanımlar verir, amma Polad onları yola salır. Yəni belə veşlərinin köməkini göstərir. Və Kənan Rövşanoğluna mən də çox təşəkkür edirəm. Məhkəmədə çox dəqiq olduğu kimi ifadə verdiyi üçün minnətdarlığımı bildirirəm ailəmiz adına. Və Kənan Rövşanoğlu məhkəmədən xahiş etdi ki, istintaqda onun ifadəsinə olan o əlavələri, o təriflər xahiş etdi ki, istintaq materialından çıxarılsın və onu da qeyd etdi ki, mən Polad Aslanovun vəkillərin suallarına cavab olaraq onu da qeyd etdi ki, mən Polad Aslanovun dövlətinə, vətəninə xəyanət etdiyinə, hər hansı bir casusluq etdiyi ilə bağlı məndə heç bir məlumat olmuyor. Və istintaqda da demişəm ki, əgər bununla bağlı hər hansı bir məlumat olarsa, demək, həmin o bizi qarşılayan şəxsin harasa işlədiyini, harasa əməkdaşı olduğunu bilsə, gəlib istintaqda yenidən onu məsələn dövlət təhlükəsizlik xidmətinə bildirərəm də. Yəni Azərbaycanda onun aidiyyət üzrə qurumlara xəbər verərəm, amma Polad Aslanovun vətəninə, dövlətinə xəyanət etməsi ilə bağlı məndə heç bir məlumat olmayıb, heç bir fakt sübut yoxdur. Mən onun vətəninə, dövlətinə xəyanət etdiyini görməmişəm. Və istintaqdan xahiş etdi ki, hakimdən xahiş etdi ki, həmin tərif olunmuş hissələri istintaq materiallarından çıxarılsın, bu ona aid deyil. Və digər bir şahid, demək, özü də Cinayət Məcəlləsinin 182-ci maddəsindən pul tələb etməklə həbs olunan Mirkanan Seyidov idi. Mən vaxtilə Mirkanan Seyidovla bağlı açıqlama da yaymışdım. Bununla bağlı da bu günləri məhkəmədə yalan danışdı, hətta o hissəsini. Və Mirkanan Seyidovla ifadəsində bildirdi ki, vəkil ona sual verdi ki, mən siz DTK-da neçə imza atmışsınız, ona imzasını göstərdilər və ifadəsini göstərdilər. O dedi ki, mənim adıq vərəqindən ibarət olan bir yüzlü ifadəm olub və bir dənə imza atmışam həmin ora. Amma Mirkanan Seyidovla qapıdan içəri girəndə ağ A4 vərəqinə bir imza atdırıblar. İstintaqdan ifadə verib çıxanda birinə imza atdırıblar. Və istintaqda ifadə verdiyi imza ilə birlikdə onun məlum oldu ki, istintaq materialında 3 imzası var və onun istintaq ifadəsində də saxtalaşdırma olubdur, təhrif olunubdur Cavid Quluzadə tərəfindən, müstəntiq Cavid Quluzadə tərəfindən. Və o bildirdi ki, mən orada ifadəsində yazılıb ki, kimin Polad Aslanov əskərlikdən gələndən sonra bildirdi ki, İran səfirliyi mən əskərlikdə olanda mənim ailəmə kömək etmədiyi üçün, mənim ailəmə maddi kömək etmədiyi üçün mən onların əleyhinə yazılar yazdım. Ondan sonra isə mənim ailəmə 500 manat müqabilində bizə köməkli oldu. O bildirdi ki, bununla bağlı mən heç bir kəlmə işlətməmişəm, heç bir məlumatım yoxdur və onu da bildirdi ki, bəli, mən Polad Aslanova Dövlət Təhlükəsizlik Xidmətinin korrupsiya, rüşvət, monopoliya əməllərindən sərhəddə ki, o rüşvət almasından bağlı yazıları zəng vurub sildirmişəm. Bunu öz başıma etməmişəm. Politika.az saytının baş redaktoru Əsəd adlı şəxsin vasitəsindən zəng etmişəm. Yaxşıdır, axsaqqal adamdır. Mən özüm də tanıyıram onu, ailəmizə də gəlib, evimizə də gəlib, qonaq kimi, özünü os kimi təqdim edib və onu həyatda görəcəm və ona sözümü deyəcəm və ictimailəşdirəcəm bu sonuna qədər də. Və həmin Əsədin özünü də Dövlət Təhlükəsizlik Xidmətinə çağırıblar, onun özü də Polad Aslanov tutulan gündən 2 gün sonra Dövlət Təhlükəsizlik Xidmətində olub, bunu Əsədin özü mənə deyibdir. Şahid qismində iştirak edəcək. Bəy filan demirəm, çünki o buna layiqdir. Şahid qismində var onun adı. Onun adını isə xeyir şahid qismində verməyiblər. O insan birbaşa Əflatun Amaşovun sifarişinlə birbaşa Mirkanan Seyidova zəng vurub, deyib ki, Polada mənim adımla deyil, mənim adım olmasın deyinən o yazını sərhəddə korrupsiya, rüşvət, monopoliya əməllərindən bəhs edən 10 dollar, 20 dollar sərhəddə Kərbəla ziyarətinə gedən zəvvarlardan DTK əməkdaşlarının pul almasından bağlı o yazını silsin. Mətbuat şurası ona yetərincə saytına maliyyə dəstəyi göstərəcək. Deyir, bəli, bunu mənə politika az saytına əsət deyil.
və mən də bunu zəng vurub ola da bildirmişəm. Və orada Mirkanan Seydovun ifadəsində veribdi və ifadəsinin o hissəsini təsdiq etdi, amma ifadəsinin o hissəsinə bağlı vəkillər sual verdi, orada çaşdı, qaldı, dolaşdı, mən o hissəsini də deyim. Mirkanan Seydov deyir ki, 2015-ci ilin iyun ayında biz Polad Aslanovla kafedə oturmuşuq və Polad Aslanov orada mənə deyib ki, gəlin maliyyə dəstəyindən danışılıb, orada jurnalistlərə onlayn, media onlayn maddiyyat ayrılmır, maddi dəstək ayrılmır, media, onlayn media pis gündədə ancaq qəzetlərə ayrılır, belə söhbət olub. Güya Polad Aslanov da ona deyib ki, gəlin səfirliklə, İran səfirliklə, Amerika səfirliklə və digər səfirliklərlə əməkdaşlıq edək, onun müqabilində onlarla rəsmi müqabilə bağlayaq, onunla, onun müqabilində oradan pul alaq və saytımızı maliyyələşdirək. Və bununla bağlı Elçin Sadıqov Seydov deyir ki, mən zəng eləmişəm 2015-ci ildə Polad Aslanovun nömrəni də qeyd edir ki, bu nömrəsinə və bu nömrəmlə. Amma istintaq materiallarında qeyd olunub ki, Mirkanan Seydovdan ilk dəfə 2016-cı ilin oktyabr ayında ilk dəfə olaraq ikisində səhv etmirəmsə, Mirkanan Seydovla Polad Aslanovun əlaqəsi yaranıb. Yəni telefon danışığı ilk dəfə 2016-cı ildə və bu bir daha, bir də Mirkanan Seydov orada qeyd edir ki, məhkəmədə ifadə verəcək Asiya As saytının redaktoru Sübut Mehdiyevin də adı hallandı və özü də gələcək. Keçən dəfə gəlmişdi, vaxt olmadı deyə ifadə verə bilmədi. Bir də onu qeyd etdi ki, demək Mirkanan Seydov ifadəsində deyib ki, biz oturmuşduq, söhbət edirdik. Sübut Mehdiyev sonradan gəldi və Sübut Mehdiyev Polad Aslanov orada deyəsinə deyib ki, mənə kim verir, mənim üçün vətən də, pul da, hər şey də odur, bu vətəni nə edirəm, bu vətən mənim üçün heç nə eləməyib, mən kirayədə yaşayıram. Halbuki Polad Aslanov kirayədə yaşanır, biz Polad Aslanovun xalasının evində onunla birlikdə yaşayırıq. Biz ümumiyyətlə kirayədə yaşamamışıq, bununla bağlı bir ailə quranda bir ay yaşamışıq, ondan sonra biz evdə, öz evimizdə yaşamışıq, yəni xalasının evində daha doğrusu. Bu bir yalan, yəni ifadədə bu bir yalan. İkinci yalan odur ki, Polad Aslanov Mirkanan Seydov ifadəsində deyir ki, Sübut Mehdiyev orada o sözü Polad deyəndə Poladı təhqir etdi və oradan qalxdı. Amma məhkəmədə şifahi ifadə verən zaman bildirdi ki, Polad Aslanov bizi orada qoydu, çıxdı. Yəni ki, ziddiyyətlər var ifadələrində, belə ziddiyyətlər var və Elçin Sadıqov bunun üstə çox getdi. Amma hakimə bu sərf etmədi və Mirkanan Seydov bildirdi ki, mən Polad Aslanovla bağlı ifadə verməyəcəkdim. Əleyhinə-əleyhinə ümumiyyətlə ifadə verməyəcəkdim. Amma müstəntiq Cavid Quluzadə mənə zəng etdi ki, Polad Aslanovun yoldaşı Gülmürə Aslanova özünün Facebook səhifəsində səninlə bağlı yazı yazıb, dərhal o yazını sildirmək lazımdır. Və bəli, bununla bağlı da mənim yaxınıma təzyiq olunmuşdu, yaxınımla aramda problem yarandı və o mənim üstümə düşdü ki, Mirkanan Seydov deyil, bu yazını çıxartmaq lazımdır, elə bir şey olmayıb, amma mən mübarizə apardım, silmədim yazını. Bununla bağlı hüquq müdafiəçi Əlifsə Sadıqlının da məlumatı var, yəni onu da bildirim. Və hakim orada o hissəsini dayandırdım ki, Mirkanan Seydov burada elə ifadələr işlətmə. Yəni Cavid Quluzadə müstəntiq deyir ki, Gülmürə Aslanovanın o ifadəsindən sonra, o statusundan sonra mən gedib Poladın əleyhinə ifadə vermişəm. Bunu deyəndə demək hakim sözünü kəsdi. Dedi ki, Cavid Quluzadə zəng edib deyirdi ki, o statusu sildi və mən acığa düşdüm, gedib ifadə verdim. Yəni, belə bir ifadələrdə ziddiyyətlər var. Eğer qisas almaq məqsədindədir. Bəli. Yəni ki, sən, amma onu da bilsinlər ki, artıq Mirkanan Seydov ifadə vermişdi. İstintaqa ifadə verib, imza atandan sonra mən həmin postu paylaşmışam. Yoxsa mən hardan bilirdim ki, Mirkanan Seydov gedib orada ifadə veribdi. Mənə ifadə verməsindən bağlı Polad məlumat vermişdi içərdə. Və o ifadə verib, ifadəsinə imza atmışdı, onun ifadəsinə bağlı müstəntiq Polada suallar vermişdi. Və mənə də bunu Polad dedi ki, Mirkanan Seydov da əleyhimə ifadə verib. Amma Mirkanan Seydov deyir ki, Gülmürə Aslanova postu paylaşdı, sonra mən getdim onun əleyhinə ifadə verdim. Yəni bu ziddiyyətlə yalançının yaddaşı olmur və yalanın ömrü olmur. Hı. Yəni artıq məhkəmə prosesində də bir daha Polad Aslanovun həbsinin ancaq və ancaq jurnalist fəaliyyəti ilə əlaqəli olduğu gün kimi aydın olur və ortaya çıxır və getdikcə də çıxacaq. Növbəti məhkəmə prosesi nə vaxta təyin olundu? Növbəti məhkəmə prosesi avqustun 27-si saat 15:30-a təyin olundu və şahidlərin ifadəsinə davam edəcək. Və onu da qeyd edim ki, bu gün məhkəməyə ifadə verməyə Elnura Zeynalov adlı xanım da dəvət etmişdilər, amma məhkəmə gəlməmişdi ifadə verməyə. Polad Aslanovun səhhəti necədir? Gördünüzmü də? Yəni necə idi? Polad Aslanovu uzaqdan ancaq görə bildim. Yəni bilirsiniz də, Raşuq qanunçasında saxlanılır. Ancaq uzaqdan görə bildim. Səhhətinlə bağlı onun
demək 14 ay o dövlət təhlükəsizlik xidmətində 13 ay neçə gün deyək də ayın 7-si götürüblər bir salı Bakı istintaq tədbirxanasına. Oradan aclığı davam etdirirdi. Hətta Bakı istintaq tədbirxanasında da 3 gün davam etdirdi. Çəkisi çox aşağıdır. Hətta istintaq tədbirxanasına daxil olanda 42 kilogram çəki ilə daxil olubdur Bakıya, Bakı istintaq gürdəxanaya yəni. Ondan sonra 3 gün aclığı idi və çəkisi çox aşağıdır. Rəngi də inanın ki, qan azlığından o həqiqətən əziyyət çəkir. Artıq bu onu bir üzə verir. Üzündə də onun ifadələrini görür və çox əsəbləri çox gərgindir. Təsəvvür edin ki, yalandan üzünə gətirib şahidlər qoyduqca insanın əsəbi hansı həddə çatır. 14 aydır, 7 aydır o evladının üzünə həsrətdir. 14 aydır biz fevral ayına qədər 2019-un iyunundan 2020-ci ilin fevral ayına qədər biz onu ancaq Şuşa arxasında görmüşük və indi pandemiyanın əlaqədar görüşdə verilmir, indi yenə Şuşa arxasında olacaqdır. Yəni, onun 31 yaşı var, çəkisi aşağı, qan azlığından əziyyət çəkir, ürək damar xəstəsidir. Onu da qeyd edim ki, Polad Aslanovu ilk dəfə saxlayanda, bayaq da onu mən bir yerdə dedim, ilk dəfə saxlayanda Polad Aslanovdan şahid qismində ifadə alınıbdır. Təqsirləndirilən şəxs qismində ifadə alınmayıbdır. İlk dəfə şahid qismində, sonra şübhəli şəxs qismində, sonra isə təqsirləndirilən şəxs qismində ifadə alınıbdır. Və Cinayət Prosedural Məcəllənin 154-cü maddəsinə əsasən, 7-ci maddəsinə əsasən təqsirləndirilən şəxsə həbs qəti imkan tədbiri verilə bilər. Bunların əlində heç bir fakt olmadan, şübhəli və yaxud da şahid qismində ifadə aldıqları və hələ də bir fakt olmadan bir insanı bunlar hələ də saxlayırlar. Hələ də həbsdə saxlayırlar və həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz etmirlər. Halbuki Cinayət Prosedural Məcəllənin 154-cü maddəsinə əsasən Polad Aslanovu ev dustaqlığına buraxa bilərlər. Çünki bu kriteriyalar var onda. Heç bir fakt yoxdur, bunu ev dustaqlığı yox, ümumiyyətlə açıb azad etməlidirlər. Ən azından heç olmasa ev dustaqlığına həbsini əvəz etsinlər. Daimi yaşayış yeri var, mən zamin dururam həyat yoldaşı olaraq bütün sənədləri dövlət təhlükəsizlik xidmətindədir, amma buna baxmayaraq onun həbs qəti imkan tədbirinin ev dustaqlığına bağlı vəsadət veririk və vəsadətlərimizi dövlət təhlükəsizlik xidmətinin birbaşa sifarişini yerinə yetirən hakim Faiq Qəniyev təmin etmir. Çünki hakim Faiq Qəniyevin özü keçmişdə Milli Təhlükəsizlik Nazirliyində İstintaq Baş İdarəsinin də rəis müavini olub, şöbə rəisinin müavini olub, səhv etmirəmsə müstəntiq olub və 2015-ci ildə MTN dağılandan sonra, parçalandan sonra Bakı Ağır Cinayətlər Məhkəməsində hakim vəzifəsində çalışır və bu gündə qərəzini ifadə edir. Hətta şahid öz ifadəsini verməmişdən qabaq, ifadəsini səsləndirməmişdən qabaq gələn şahidlərə bir sual əzbərlədiblər Faiq Qəniyevə və bu sual da boş-boşuna verilmir. Bu sual məqsədli şəkildə verilir və şahid ifadəsini özü eşitmədən və görünür ki, bu şahidin ifadəsində saxtakarlıq olub digər şahidlərin. Şahid gələn kimi bir sual verir. İfadənizi təsdiq edirsiniz. Siz hələ bunun ifadəsini səsləndirin. Bu şahid istintaqda verdiyi, bir il bundan qabaq verdiyi ifadəsindən bir tanış olsun. Görsün o ifadə ona məxsusdur, yoxsa deyil. Ondan sonra o sualı verə bilərsiniz də, haqlı olaraq verə bilərsiniz. Amma qabaqcadan bu ifadə, bu sualı vermək. Bir də onu qeyd edim ki, Kənan Rövşanoğlu ifadəsində də qeyd etdi ki, mənə ifadəni 2019-cu ilin oktyabr ayının 16-sı günü alıblar. Kənan Rövşanoğlunun ifadəsini ikinci müstəntiq Kənan Əliyev alıbdır və işdən hardansa çıxanda ona zəng onu gəlib götürüb aparıblar. Yəni qabaqcadan hər hansı bir çağırış olmayıb ki, plan vaxtı gəlin ifadə verin filan. Bir də Mirkanan Söyüdova bildirdilər ki, vəkili sual verdi ki, sən neçə dəfə dövlət təhlükəsizlik xidmətində olmusan? O bildirdi ki, 3 dəfə. Polad Aslanova görə 3 dəfə dövlət təhlükəsizlik xidmətinə çağırılıbdır. Və onda hakim onun sualını kəsdi ki, bu sual çıxarılsın, suallar siyasından çıxarılsın, bunun işə heç bir aidiyyəti yoxdur. Yəni bu qədər, bugünkü məhkəmə prosesində. Oldu Gülmürə xanım, Allah səbir versin. Şəllənərək həbs olunan bütün siyasi məhbuslara azadlıq. İnsanlara, haqqın yanında olan hər kəsə təşəkkür edirəm. Və buradan o şahidlərə də bildirmək istəyirəm ki, evinizdə körpənizi, ailənizi, yoldaşınızı, ananızı, bacınızı, böyüklərinizi gözünüzün qarşısına gətirin. Və ən əlxüsus Allahı gözünüzün qarşısına, necə deyim, belə forma olaraq deyil, onu mümkün deyim, ən azından bir varlıq olaraq gözünüzün qarşısına gətirin və gəlin məhkəmədə yalandan ifadə verməyin. Həyat bu meranqdır. Etdiklərimiz birbaşa qayıdacaq sizə. Bir yoldan qayıdacaq həyat bu meranqdır. Kim nə edirsə, yaxşılığı da, pisliyi də özünə edir. Və bizə dəstək olan bütün media nümayəndələrinə, hüquq müdafiəçilərinə, xalqımın vicdanlı nümayəndələrinə, hər birinə təşəkkür edirəm. Və mən yenə deyirəm, sözümün arxasındayam. Polad Aslanovun heç bir günahı yoxdur. Bu maddə ilə təqsirləndirir, heç bir günahı yoxdur. Onun həbsi yalnız jurnalist fəaliyyətindən bağlıdır. Çünki 10 il Polad Aslanovu tanıyan bir şəxs kimi bunu mən təsdiq edirəm ki, onun və mən ona başınla cavab deyəm ki, o bir necə vicdanlı, vətənli, xalqını sevən insandır və bunu Polad Aslanovun sonuncu
profilində 2019-cu ilin iyun ayının 12-si gecə saatlarında səfərə çıxmamışdan qabaq şəhid ailələrlə bağlı yazdığı statuslara da baxa bilərsiniz. Polad Aslanovun səhifəsinə elə keçiriblər, orada da baxa bilərdiniz. Polad Aslanov Yasəmən Qaraqoyunlunun bir videosu var idi, çıxışı vardı, kanal 13 yayımlamışdı, biz oradan götürmüşdük. Polad Aslanov həmin video çıxışı necə o İrana işləyirdisə, şimallı, cənublu, bütün Azərbaycan birləşib, cənubda yaşayan Azərbaycanların da birləşib, bütün Azərbaycan naminə belə bir çıxışı var. Yasəmən Qaraqoyunlunun tələb edir ki, biz birləşək, vahid millət, vahid xalq, Azərbaycan xalqı olaq. Əgər bu İrana işləyirdisə, hər hansı bir casusluq edirsə, bu videonu necə paylaşa bilər? İranın əleyhinədir bu video, bu necə paylaşa bilərdi? Bir də onu qeyd edim ki, Polad Aslanovun saytında olan həmin gecə biz tutulanda, saxlanılanda daha doğrusu kompüterimizi həmin günü evdən götürdülər, hamısı açıq idi, bizim heç bir parol filan yox idi. Polad Aslanovun İran əleyhinə yazdığı 8 dənə yazını Dövlət Təhlükəsizlik Xidməti saytdan silib, hansı ki orada qeyd olunub ki, İran səfirliyinin jurnalistlərə pul verərək onların barəsində yazıları çıxarmasıyla bağlı yazılardır ki, həmin yazıların hamısı köklü olaraq bizim saytdan çıxarılıbdır və Polad Aslanovun 145 minlik daimi üzvü 160 min izləyicisi olan Facebook demək səhifəsi, presa saytı da hətta satışa çıxarılıbdır. Yəni onlar birbaşa Polad Aslanov əlimizdə olan resursları, Polad Aslanovu həbs etmək, əlimizdə olan resursları məhv etmək və Polad Aslanovdan canlarını qurtarmaq bu mənada ki, yəni bizim ayağımıza, əlimizə dolaşmasını istəyiblər. Məqsəd buydu. Allah səbir versin. Sağ ol, sağ ol.